Azərbaycan Respublikasında rəsmi səfərdə olan Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan erməni işğalından azad edilmiş Şuşa şəhərinə də səfər edibdi. Səfəri zamanı Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənabları Xankəndini Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğana belə təqdim etdi. Tamam. Tamam efendim. İki dayanın arasındaki yer ki var, iki dağın arasında, evet. Orası Xankəndi şəhəri. Otel orada mı? Hayır, o... Orada da olacak. İnşallah.